Təsəvvür edin ki, həyatınızın senarisi siz doğulmazdan əvvəl haradasa yazılmayıb. Yəni, tamamilə boş bir vərəq kimi başlamaqdan söhbət gedir. Bəli, məhz elə. Bütün o keçdiyiniz çətinliklər, qazandıqlarınız, itirdikləriniz var ha, yəni bəzən qismət beləymiş deyib keçdiyiniz anlar, əslində əvvəlcədən planlaşdırılmış bir alın yazısı deyil. Bu, insanın məsuliyyətini tamamilə öz üzərinə götürməsi deməkdir. Düzdür. Bax, təsəvvür edin ki, taleyinizin əsil memarlığı məhz sizin 12 yaşında verdiyiniz o kiçik qərarlarla, daxili hisslərlə başlayıb. Bu gün haradasınızsa, o yaşdan bəri hər gün özünüzə yığdığınız o mənəvi bagajın nəticəsidir. Biraz qorxuducu, eyni zamanda da insana güc verən bir fikirdir, elə deyilmi? Hə, əslində ən əsası da odur ki, bu sadəcə havadan götürülmüş fəlsəfi bir fərziyyə deyil, bu insan şuurunun və kainatla əlaqəmizin necə işlədiyini anlamaq üçün çox konkret bir mexanizmdir. Tamamilə razıyam. Biz hər şeyi xaricidə axtarmağa öyrəşmişik. Amma bütün düyünlər daxildə açılır. Yaxşı, gəlin bunu dərindən aydınlaşdıraq. Bugün biz İlahiyyat Elmi kanalının Bəşər və Yaradan adlı videosundan götürülmüş məmlələrin çox dərindən təhlilini aparacağıq. Bəli, və qeyd edək ki, qarşımızdakı missiya sadəcə bu mətnləri oxuyub keçmək deyil. Qətiyyən, biz bugün insanın Yaradanla, ümumiyyətlə o ali qüvvə ilə əlaqəsinin anatomiyasını sözün əsl mənasında söküb yığacağıq. Yəni çətinliklərə reaksiyamızın arxasındakı instinktləri, taleyimizi özümüz yazırıq fikrinin necə işlədiyini müzakirə edəcəyik. Və ən çətini səbrin passiv bir gözləmə deyil, necə aktiv bir alət olduğunu anlamağa çalışacağıq. Dəqiq. Bu araşdırmamız sizin gündəlik həyatınıza, bəlkə də elə bugün yaşadığınız hər hansı bir böhrana baxış bucağınızı tamamilə dəyişə bilər. Onu da qeyd edim ki, bu mənbəyə toxunarkən biz məsələyə sadəcə ənənəvi din çərçivəsindən baxmayacağıq. Bu mətnlərin təqdim etdiyi mənzərə, yəni insan psixologiyasının və böhran anlarında şuurumuzun necə işlədiyinin universal bir xəritəsidir. Deməli, gəlin bu sistemin ən çox diqqət çəkən xüsusiyyəti ilə başlayaq. Mənbə çox maraqlı bir davranışımızı önə çəkir. Bax, normal hallarda, yəni işlər qaydasında gedəndə, biz Yaradanı, kainatla o dərin bağımızı demək olar ki, unuduruq. Hə, sanki ehtiyacımız yoxmuş kimi davranırıq. Ay sağ ol. Amma nə bax ki, işlər tərs getməyə başlayır, əzaba düşürük, o an bütün qəlbimizlə onu axtarmağa başlayırıq. Mən bunu həmişə divardakı yanğın söndürənə bənzətmişəm. Maraqlı bənzətmədir, necə yəni? Yəni, evdə hər şey qaydasında olanda, o qırmızı balonun orada olması heç vecimizə də deyil. Üstünə toz qonur, yanından keçib gedirik. Amma mətbəxdə kiçik bir tüstü görən kimi dərhal ona sarılırıq. Sual budur ki, niyə biz ancaq yanğın olanda bu axtarışa çıxırıq? Yanğın söndürən bənzətməsi vəziyyətin o təşviş tərəfini çox yaxşı izah edir. Amma məncə burada biraz ehtiyatlı olmalıyıq. Niyə? Çünki yanğın söndürən xaricdən gələn sadəcə bir alətdir. Biz onu problemi həll edib yenidən kənara atmaq üçün istifadə edirik. Amma mənbənin izah etdiyi axtarış, yəni sadəcə problemi həll edəcək bir usta axtarışı deyil. İnsan böhrana düşəndə əslində itirdiyi bir vəziyyəti axtarır. Öz daxili balansını. Bəli, mənəvi balansını, kökünü axtarır. Və mənbə burada çox spesifik bir fərqə də diqqət çəkir. Qeyd olunur ki, bu cür kəskin ümidsizliyə qapılıb axtarışa çıxanlar əsasən cavan və orta yaşlı insanlardır. Bax, mən də tam olaraq bunu soruşacaqdım. Niyə məhz gənclər? Çünki yaşlı insanlar çətinlik qarşısında bu qədər asanlıqla sarsılmırlar. Onlarda tamamilə fərqli bir dözümlülük var. Yəni bu sadəcə gənclik emosionallığıdır, yoxsa yaşlıların bildiyi başqa bir sir var? Bəlkə sadəcə yorulublar deyə təşvişə düşmürlər. Yox, söhbət yorğunluqdan getmir. Söhbət toplanmış təcrübədən, mənəvi dözümlülükdən gedir. Bax, mexanizm çox sadədir. Gənc bir insanın həyatında müqayisə edə biləcəyi o referans nöqtələri çox azdır. Aha, yəni ilk dəfə yıxılanda elə bilir ki, dünyanın sonudur. Tam olaraq, 20 yaşlı bir gənc ilk böyük məyusluğunu yaşayanda, bu hadisə onun bütün yetkinlik təcrübəsinin 100%-ni təşkil edir. Amma 60 yaşlı bir insan həyatın hər üzünü görüb axı. Dəfələrlə dibə vurub, yenidən qalxıb. Bəli. Və onun şuurunda aydın bir qanunla uyğunluq formalaşıb ki, hər qaranlığın mütləq bir sonu var. Mənbənin vurğuladığı mənəvi dözümlülük məhz budur.
Yaşlı insan çətinliyə düşəndə ümidini kəsmir, çünki bilir ki, bu da keçəcək. Aydındır. Yaxşı, əgər biz insanların çətinlikdə təbii olaraq bu axtarışa çıxdığı ilə razılaşırıqsa, bu məni başqa bir sual aparır. İşlər qaydasında olanda biz niyə unuduruq? Bax, bu ən vacib suallardan biridir. Yəni biz sadəcə egoist varlıqlarıq. Hər şey yaxşı olanda arxamızı çeviririk. Çünki mənbədə bu yaxşı anlar üçün çox maraqlı bir ifadə var. İşıq vəhdəti. Bəli, işıq vəhdəti. Çox dərin bir konseptdir. Mənbə deyir ki, insan yaxşı işlər görəndə yaradanla öz varlığı arasında bir işıq vəhdətində olur. Və bu vəziyyətdə qorxu, təlatüm olmur. Sualım budur ki, niyə işığın içində olanda biz o işığın mənbəyini unuduruq? Çünki unutmaq burada mənfi bir xüsusiyyət, bir nankorluq deyil. Bu, məhz elə işıq vəhdətinin öz təbiətidir. Necə yəni? Bunu biraz açaq. Bax, fiziki bir qanuna uyğunluğa baxaq. Gündüz vaxtı səmada ulduzlar yox olmur ki, düzdür? Onlar ordadırlar. Hə, sadəcə günəşin işığı onları görməyə imkan vermir. Ay sağ ol. Günəşin işığı o qədər parlaq, o qədər əhatəlidir ki, sən ulduzları fərq etmirsən. Yalnız qaranlıq düşəndə o kontrast yaranır, sən başını qaldırıb o ulduzları, yəni o mənbələri yenidən görməyə başlayırsan. İnsan da öz yaradılış məqsədinə uyğun davrananda varlığı kainatla harmoniya təşkil edir. Okey, axınla birlikdə hərəkət edir. Yəni bu, müasir psixologiyada bizim tez-tez danışdığımız o axın vəziyyəti, yəni flow state kimidir. Tamamilə eyni məntiqdir, hə? Məsələn, sən çox sevdiyin bir işlə məşğul olanda, tutaq ki, rəsm çəkirsən. Zamanın necə keçdiyini fərq etmirsən, düzdür? Aclığı, yorğunluğu, hətta öz varlığını belə unudursan. Çünki sən etdiyin o proseslə tamamilə bir bütövə çevrilirsən. Bax, sən artıq düşünmürsən ki, mən rəsm çəkirəm. Sən elə rəsmin özünə çevrilirsən. Yəni, mənbənin dediyi işıq vəhdəti elə budur. Tam harmoniya anında o fərqindəliyin itməsi. Mükəmməl bir paralellikdir, bəli. Sən işığın özünə çevrildiyin üçün, işığı kənardan bir obyekt kimi müşahidə edə bilmirsən, təlatüm yoxdur. Lakin işlər əyildikdə, yəni sən bu harmoniya axınından çıxdıqda, ətrafa qaranlıq toplanır. Və qaranlığın içinə düşəndə rezonans axtarırıq. Bəli. İnsan yaradanın işığından yarandığı üçün o qaranlıqda öz ilkini orijinal vəziyyətinə axtarmağa başlayır. Bilirsən, bu detal mənim üçün doğrudan da böyük bir aydınlanma oldu. Doğrudan. Hə. Çünki mən həmişə düşünürdüm ki, insanlar çətinlikdə ali bir qüvvəyə cəzalandırılmaq qorxusundan üst tuturlar. Yəni, aman mənə kömək et məntiqi ilə. Cəmiyyətdə ümumiyyətlə belə bir qəlibləşmiş fikir var. Amma sən deyirsən ki, yox, qaranlıqda edilən bu axtarış qorxudan deyil. Bu sadəcə insanın öz orijinal halına, o işıq vəhdətinə qayıtmaq üçün daxili kompasının işə düşməsidir. Yəni, qaranlıq bir cəza deyil. Xeyr, cəza deyil. İşığı xatırlamaq üçün bizə verilmiş bir kontrastdır. Bir oyanış zəngidir. Qaranlıq sənin haradan gəldiyini sənə xatırladan bir kətandır. Sən ancaq o qaranlıq fonda öz işığının ehtiyacını hiss edə bilirsən. Əla, çox aydındır. Amma əgər bizim hərəkətlərimiz qaranlıq və ya işıq yaradırsa, o zaman çox vacib bir sual ortaya çıxır axı. Hansı sual? Otağın işıqlarını kim yandırıb söndürür? Aha, taleyin yazılması məsələsi. Bəli. Yəni, bizim həyatımızdakı bu maneələr, o qaranlıq dövrlər əvvəlcədən kimisə tərəfindən ssenarləşdirilib, əgər təbii instinktimiz problem anında işığı axtarmaqdırsa, bəlkə də bu problemlər elə bizi sınamaq üçün qabaqcadan alnımıza yazılıb, bizdə o qismət beləymiş inancı çox güclüdür axı. Bax, bu nöqtədə mənbə çox sərt və dəqiq bir mövqe ortaya qoyur. Mütləq qədər, yəni fatalizm, hər şeyin doğulmadan əvvəl detalına qədər yazılması fikri bir mənalı şəkildə rədd edilir. Rədd edilir, tamamilə. Bəli, çünki bunun arxasındakı məntiq kainatın ədalət prinsipi ilə tamamilə ziddiyyət təşkil edir. Hə, bu arqumenti mən də oxuyanda çox təsirlənmişdim. Mətin deyir ki, əgər taleyimiz biz yaranmadan əvvəl yazılsaydı, o zaman bəşəriyyət heç bir seçimi olmadan ədalətsizcəsinə iki sinfə bölünərdi. Yaxşı taleyi olanlar və pis taleyi olanlar. Ay, sağ ol. Yəni, sən oyuna başlamazdan əvvəl artıq məğlub və ya qalib elan olunmusan. Bu yanaşma yaranışlar arasında açıq-aşkar bir öcey doğmalıq yaradardı. Əgər mənim atacağım hər addım məndən asılı olmadan bir yerdə yazılıbsa, mənim burada yaşamağımın nə mənası var? Sən sadəcə əvvəlcədən proqramlaşdırılmış bir kukla olursan. Kukla bənzətməsi burada ən doğru təsvirdir. Əgər sən bir kuklasansa, sənin nə işıq
vəhdəti yaratmağının bir mənası var, nə də qaranlıqda axtarış etməyinin. Çünki onsuz da iplər sənin əlində deyil. Məhz buna görə mənbə deyir ki, sənin taleyin yaşadığın müddət ərzində öz əllərinlə, öz seçimlərinlə, yığdıqlarınla təyin olunur. Sən yaşadığın hər saniyə öz qismətini özün toxuyursan. Bax, elə burada mən dayanıb biraz dərinə getmək istəyirəm. Çünki mənbə bu bagaj toplama prosesinin dəqiq nə vaxt başladığını göstərən çox spesifik bir rəqəm verir. 12 yaş. Bəli, bu rəqəm bir çoxlarına qəribə gələ bilər. Mənə də qəribə gəldi. Yəni, yaxşı və pis əməllər, düşüncələr 12 yaşdan etibarən toplanır və bizim taleyimizi cızır. Açığı, mən 12 yaşımda olanda məhəllədə futbol oynamaqdan başqa heç nə düşünmürdüm. Həyatın çox sadə vaxtları idi da yəni. Mənim taleyim necə o vaxtdan etibarən formalaşa bilər ki? Bu rəqəm çox spesifik və biraz da ixtiyari səslənmirmi? İlk baxışdan elə görünə bilər, düzdür. Amma arxasındakı o psixoloji və kognitiv mexanizmə baxanda hər şey aydınlaşır. Təbii ki, söhbət 12 yaşında bir uşağın 40 yaşlı bir insanın yetkinliyində qərarlar verməsindən getmir. Bəs nədən gedir? Söhbət şuurda baş verən fundamental bir keçiddən gedir. İnkişaf psixologiyasında da bu yaşlar uşağın konkret düşüncədə mücərrəd düşüncəyə keçdiyi dövr hesab olunur. Aha, yəni uşaq artıq qaydaları sadəcə təkrarlamır. Bəli, 12 yaşa qədər uşaq əsasən valideynlərinin, cəmiyyətin onun üçün cızdığı qaydaları sadəcə təkrar edən bir güzgüdür. Nəyin yaxşı, nəyin pis olduğunu tam dərk etmir, sadəcə öyrədiləni edir. Aydındır. Yəni 12 yaşdan sonra artıq o səbəb-nəticə əlaqələrini daxilən anlamağa başlayır. Mən bunu edirəm, çünki valideynim deyib mərhələsindən çıxır. Mən bunu edirəm, çünki bunun doğru olduğunu düşünürəm mərhələsinə keçir. Bu, azad iradənin və fərdi məsuliyyətin toxumlarının atıldığı andır. Yəni o daxili mühasibatlıq məhz o andan etibarən aktivləşir. Tam olaraq. Və mənbənin vuruladığı budur ki, bu yaşdan etibarən sənin hər bir düşüncən, xırda da olsa verdiyin hər qərar mənəvi hesabına toplanır. Həyat buna paralel davam edir. Bu mənə iqtisadiyyatdakı o mürəkkəb faiz, yəni compounding interest anlayışını xatırlatdı. Çox yerində bir bənzətmədir. Bax, sən 12 yaşında o mənəvi hesabına çox kiçik bir qəpik quruş dəyərində olan bir hərəkət qoyursan. İllər keçdikcə bu kiçik sərmayə öz-özünə qatlanaraq böyüyür və 30 yaşına çatanda sən birdən-birə böyük bir problem borcu ilə qarşılaşırsan və təəccüblənirsən ki, bu haradan gəldi. Halbuki onu sən özün illər boyu yığmısan. Bəli, çox qorxuducu səslənir əslində. Və elə problem də burada başlayır. İnsan fərqinə varanda ki, illər boyu yığdığı bu bagajında xeyli mənfi yığımlar var, o dərhal bu vəziyyəti dəyişmək istəyir. Talaşa düşür, hər şeyi bir günün içində düzəltməyə çalışır. Bəli, sürətləndirmək istəyir prosesi. Bax, elə mənim də daxili instinktim budur. Əgər mən anlayıramsa ki, səhvlər etmişəm, dərhal problemi həll etmək istəyirəm. İşə qarışmaq, borcumu bugün bağlamaq istəyirəm. Yəni, əgər taleyimi mən yazıramsa, o zaman qələmi sürətlə hərəkət etdirim də. Mənbə buna nə deyir? Mənbə isə məhz bu tələskənliyi, sənin o sürətləndirmə istəyini varlıq səviyyəsindəki ən böyük cəhalət adlandırır. Cəhalət? Niyə ki? Çünki sən öz kiçik zaman çərçivəni uyğun olaraq kainatın işləmə mexanizmini zorla dəyişdirməyə çalışırsan. Burada qarşımıza yepyeni və ən güclü alət çıxır – səbir. Səbir. Bəli. Lakin mənbə səbri bizim gündəlik həyatda işlətdiyimiz kimi, yəni otur və heç nə etmədən gözlə mənasında təqdim etmir. Mənbə deyir ki, yaranışın özü səbirdədir və səbirlədir. Səbirsizlik cahilliyi yığır, səbr isə kamilliyi. Bu fikri ilk oxuyanda, dürüst olum, mənə biraz mücərrəd gəlmişdi. Çünki indiki motivasiya spikerləri bizə ancaq hərəkətə keç, sürətli ol, indi et deyirlər. Amma mən bunu anlamaq üçün texnologiyadan bir nümunə düşündüm. Necə bir nümunə? Təsəvvür edin ki, siz çox mürəkkəb bir proqram kodu yazmısınız və o kodun işlənib hazır bir proqrama çevrilməsi üçün, yəni compile olunması üçün kompüterə müəyyən bir vaxt lazımdır. Bəzən saatlar çəkir, düzdür. Bəli, böyük sistemlərdə çox vaxt alır. Sistem arxa fonda milyonlarla məlumatı emal edir. Sən isə ekrana baxıb səbirsizlənirsən. Niyə dərhal nəticəni görmürəm deyib əsəbləşirsən? Və prosesi sürətləndirmək illüziyası ilə düyməyə yenidən basırsan və ya sistemi restart edirsən. Nəticə nə olur? Bütün proses çökür, kod xarab olur və sıfırdan başlamalı olursan. Yəni səbirsizliyin cahillik yaratması budurmu?
Mükəmməl nümunədir. Tamamilə düzgün bir yanaşmadır bu. Sənin o kodu yazmağın sənin azad iradəndir. Amma onun reallaşması üçün zamanın axımına ehtiyac var. Yəni o prosesin tamamlanmasını gözləmək lazımdır. Bəli. Mənbədə çox dərin bir cümlə var. An çatmadan anı görmək olmaz. An çatmadan anı görmək olmaz çox güclüdür. İnsan hər zaman o yaxşı anı tez görmək istəyir. Amma kamilləşmə prosesini sürətləndirə bilməzsən. Səbirsizlik nümayiş etdirəndə sən kainatın işləmə sürəti ilə fərdi eqonun istəklərini toqquşdurursan. Və təbii ki, kainat qalib gəlir, ego uduzur. Sözsüz, səbr sadəcə dişini sıxıb gözləmək deyil. Səbr o mürəkkəb, compile prosesinə hörmət etməkdir. O ritmlə sinxronlaşmaqdır. Biz hər şeyi bir kliklə əldə etdiyimiz bu dünyada, yəni qəhvəmizin belə saniyələr içində hazır olmasını istədiyimiz bir dövrdə, mənəvi kamilliyin illər tələb etməsini qəbul etmək çox çətindir. Çətindir, amma qaçılmazdır. İnsan səbirli olduqca zamanın axımını anlamağa başlayır. Artıq təşvişə düşmür. Sən artıq hadisələrə qorxu ilə yox, anlayışla yanaşırsan. Düzdür. Bəs bu dərin fəlsəfi mənzərə bizim üçün nə ifadə edir? Gəlin yola çıxdığımız o ilk nöqtələrə geri dönək. Biz bugün anladıq ki, işlər tərs gedəndə o içimizdəki xilaskar axtarışı əslində adi bir qorxu instinkti deyil. Bəli, bu orijinal işıq vəhdətini tapmaq üçün fitri reaksiyadır. Və öyrəndik ki, bizi bu qaranlığa salan da kənardan yazılmış ssenari deyil, ssenari müəllifi biz özümüzük. 12 yaşımızdan bəri öz mənəvi bankımıza etdiyimiz yatırımlardır taleyimiz. Və qaranlıqdan çıxmaq üçün sistemi restart etmək işə yaramır. Ay sağ ol. Yeganə yol səbri işə salmaq və kamilləşməni yaşamaqdır. Mən elə gəlir ki, bütün bu mənbəni birləşdirən əsas xətt fərdi məsuliyyətdir. İnsan o qurban psixologiyasından çıxıb, gedəcəyi işığın yeganə səbəbkarı olduğunu dərk etməlidir. Dəqiq. Bəs bütün bunlar sizi dinləyənlər üçün nə ifadə edir? Növbəti dəfə həyatda çətin bir dövrdən keçərkən bunu bir cəza kimi düşünməyin. Əlinizi o yanğın söndürənə atanda anlayın ki, siz qaçmırsınız, əslinizə geri dönməyə çalışırsınız. Və o gözlədiyiniz yaxşı anlar sadəcə öz vaxtını, yəni səbrinizin kamilləşməsini gözləyir. Məhz belə. Və sonda biz sizi bəlkə də bugün üzərində ən çox düşünəcəyiniz bir sualla baş-başa buraxmaq istəyirik. Əgər biz tam harmoniya içində olanda mənbəyimizi unuduruqsa və onu yalnız qaranlıq çökəndə yenidən xatırlayırıqsa, Bax, bu maraqlı paradoksdur. və əgər taleyimizi də məhz özümüz ssenariləşdiririksə, bəlkə də həyatımızdakı o ən qaranlıq böhranları elə özümüz yaradırıq. Şuuraltı olaraq yəni. Bəli, bəlkə də bizim daxili varlığımız, kim olduğumuzu unutmamaq üçün, bizi yenidən oyatmaq üçün o qaranlığı həyatımıza çağırır. Bəlkə o böhran özümüzün özümüzə qurduğumuz bir xilas tələsidir. Bugünlük bizdən bu qədər. Növbəti dərindən təhlillərdə görüşənədək.